Qədirxum günü tarixdə elə bir gündür ki, bütün yaxşılıqların icrasının yolu bəşəriyyətə göstərildi. Allah bu günə nə qədər önəm verir sabahki günə? Hazırlaşın və sabahki günü xüsusi indi şərait yol verməsə də, hər birimiz bir bayram əhval-ruhiyyəsində olaq. Bilək ki, bu əzəmətli bir gündür, çox böyük bir gündür. Allah çox önəm verir. Bugün həmin gündür, sabah Qədirxum günü, həmin gündür ki, Peyğəmbər bəşəriyyətə elan edir. Bir səhrada bəşəriyyətə xitabən, əyyuhən nas, müraciət belədir. Ey insanlar, deyir, burada olanlar olmayanlara çatdırsın. Yəni, nəsildən nəslə ötürülsün, insanlığa çatdırır. Mən kuntu Mevla, fəhazə aliyyum Mevla, hər kimin Mevlası mənəm, Əli də onun Mevlasıdır. Sonra nə gəlir? Quranda elə ayələr gəlir ki, heç vaxt gəlməyib. Əl-yevm yəisəllədinə kəfəru min dinikum. Bugün, məhz bugün kafirlər dininizdən məyus oldular. Allah bizi Əleyhisselamın vilayətindən ayrı salmasın inşallah.